bina tikərkən planlama nəzərə alınırmı? Həyət, uşaqların oynaması, avtomobilləri parking üçün bu sahələr nəzərə alınırmı? Yoxsa elə tikdim, satdım, pulum gəldi cibimə və salam. Necədir bu məsələ? Sakinlər narazıdır, vətəndaşlar narazıdır. Bizim Mürvət bu məsələni işıqlandırıb daha ətraflı sürətli izləyək. Bura detsad idi bunun yeri, bu binanın yeri. 654 mənzil tikiblər burada. Gecə buradan yol keçmək olmur. Burada yaşayanlar da burada maşın saxlamalıdır. Saxlaya bilmirlər. Nə uşaqlar çıxır, oynaya bilir, nə eləyə bilir. Olan da uşaqlar gəlib bizim həyətdə oynayır. Köhnə yaşayış binasının həyətində yeni çox mərtəbəli bina tikilir. Amma bir də fikirləşin ki, bu bina tikilib istifadəyə veriləcək. Burada onlarla ailə, yüzlərlə sakin yaşayacaq. Amma binanın avtomobil saxlamağa, böyüklərin oturmağa, uşaqların oynamağa bir normal həyəti olmayacaq. Qabaq Sovetin dövründə binanı tikirdi, hesablayırdı. Onun hesabına uşaq baxçaları tikirdi. Bilirdi ki, burada 300 dənə ailə yaşayır. Bunun bir 150 uşağı olacaq, o baxçaya gedəcək. Məktəbin də tikirdi. İndi binanı tikir, nə məktəbi var, nə yeri, baxçası var, nə də bir şey. Cəmaat qalıb pis günə. Bəli, əksəriyyətində yoxdur. Uşaqların oynamaq üçün də yeri yoxdur. Sakinlərin oturub orada səyləşmək, istirahat etmək üçün də yeri yoxdur. Bax, belədir vəziyyət. Bu binalar heç də xoşa gələn binalar da deyil. Qarşısında da orta məktəb var. Uşaqlar çıxırlar. Yalnız səhər-səhər burada belə bir bastırıq olur ki, insan yeriyə bilmir burada, hərəkət edə bilmir. Bax, belə bir vəziyyət yaranır. Əlbəttə ki, olmalıdır. Əyləncəli yerləri, yəni istirahət yerləri. Məsələn, siz ev alsanız, baxarsınız məsələn, binanın həyəti var ya yox? Bax, mənə baxaram, amma kimdə ona baxar? Pərakəndə şəkildə tikilmiş binalar səbəbindən hal-hazırda əksər binaların həyətiyanı sahələri yoxdur. Avtomobil parkları, uşaqlar üçün əyləncə meydançaları olmaması səbəbindən kəskin şəkildə sıxlıqlar da yaranmışdı. 654 mənzildir 4 binada. O 654 mənzilin bir 300-ü maşını olacaq. O maşını harda saxlamalıdır? Bəs bu binanı tikərkən fikirləşmir və mənim sakinim harda oturacaq, harda dayanacaq? Onu şəhərin meri fikirləşməlidir. O icazəni o verir. 2018-ci ildən paytaxt Bakıda tikintilərə icazəni Dövlət Şəhər Salma və Arxitektura Komitəsi verir. Artıq bir neçə ildir ki, qaydalar da dəyişib və MTK-lar qarşısında sərt tələblər qoyulub. Həmin normativlərə əsasən tikinti şirkətləri, tikəcəkləri binada yaşıllıq ərazilər qeyd olunub, binalar arası məsafələr qeyd olunub. Gördüyünüz bu yaşıllıq, abadlıq və başqa sakinlərin istirahət güşələri mövcuddur və olduğu kimi də bu təhvil veriləcək. Layihədə hər hansı nöqsan aşkar edildikdə isə tikinti dayandırılır. Onun aradan qaldırılması üçün müvafiq icra hakimiyyəti, layihəçi və ya sifarişçi məlumatlandırılır. Nöqsan aradan qaldırıldıqdan sonra tikintiyə icazə verilir. Amma layihədə binalar ətrafında avtomobillər üçün parking yerləri nəzərdə tutulmur. Vətəndaş öz avtomobilini saxlamaq üçün binaların zirzəmisindəki pullu qarajlardan istifadə etməlidir. Hər halda heç kim öz başına gedib o boyda göydələnləri göyə calamırdı. Bunun bir imzalayanı, bir təsdiq eləyənlər, qurumlar var. O, nə bilim, təhlükəsizlik məsələsi, bina nə qədər məsafədə, aralda tikilməlidir, o su, bu su, dayanacağı, uşaq meydançası. Bunu imzalayanda bilmir ki, o ərazidə vəziyyət nə yerdədir. Bilirlər və sadəcə göz yumurlar. 5 metrlik yerdə 5 dənə bina ucaldılıb, bilmirlər. Əlbəttə, sonra da başlayırlar ki, Bakıda parking yeri yoxdur, şəhər yönümlü deyil, o deyil, bu deyil. Elə bil, mən icazə vermişəm. Kim icazə verir? Siz icazə verirsiniz də. Daşı daş üstə qoymaq olar, bəyəm. Sizdən xəbərsiz.